Salam kızım. Deməli səhifə 54-də 1, 2 və üst nömrəli misalların izahını istəyirsən. İki dənəsinin izahını mən verəcəm birinci misalda. Digərlərini inşallah özün həll edərsən. Buna uyğun nümunədə dərsliyin yuxarı hissəsində verilibdir. Məsəl üçün, burada deyir ki, 5864 ədədini böləndə 4-ə, hansı iki yuvarlaq ədədin arasında yerləşdiyini təyin elə. Baxıram, 5864 yuvarlaq ədəd deyil. Yuvarlaq ədəd olması üçün onun sonunun sıfırla bitməsi lazımdır. Onu da mən düşünürəm. Başlanğıc, tutaq ki, mən bura 2 sıfır qoydum. Aha, buradan qələmimi götürüm. Tutaq ki, mən bura 2 sıfır qoydum. 2 sıfır qoysam, başlanğıcda neçə götürməliyəm ki, 4-ə tam bölünsün? Bax, 56-nı götürə bilərəm. Deməli, olacaq 5600. Bu 4-ə bölünən 5864-ə yaxın olan yuvarlaq ən kiçik ədəddir. Bəs böyük neçə götürə bilərəm? Böyüyünü götürə bilərəm 6000. Bunları götürəndən sonra mən qismətimin hansı neçə olduğunu təyin eləyə bilərəm. Bunun üçün 5600-ü 4-ə böləcəm. 5 4-ə 1 dəfə, qalığım 1, 16 4-ə 4 dəfə və sıfırlar gəldi yanına. Oldu 1400. İkinci halda isə 6000-i böləcəm 4-ə. 60-ı 4-ə böləndə 15 düşür. Yanına da 2 sıfırı qoydum. 1500. Deməli, mən nəyi tapdım? Mənə demirdi ki, qismətin hansı iki yuvarlaq ədəd arasında yerləşdiyini təyin elə. Təyin elədim. 1400-lə 1500-ün arasında yerləşir. İndi mən bunu ayırdım. İki yuvarlaq, iki yox. Bir yuvarlaq, digəri isə yuvarlaq olmayan ədədin cəmi şəklində göstərmək istəyirəm. Deməli, biri olur 5600. Üstə gələk. Bax, bu ədədi ayırıram. 5864-dən 5600 5864-dən 5600-ə çıxanda qalır 264. Yazıram bura 264. Və mütərziyə alıram, böl 4. İndi baxıram. Baxıram, 5600-ü 4-ə böləndə neçə düşür? 5 4-ə 1 dəfə, qalığım 1, yanına altını gətirdim 16 4-ə 4 dəfə və 2 sıfırı da əlavə etdim bura. Üstə gələk. İndi 264-ü böləm 4-ə. 2 bölünmür, 26-nı ayırıram. 26 4-ü 6 dəfə, 6 dəfə 4-üm 24, qalığım 2. 2-nin də yanına 4 qoyuram, 24. 24-ü böldüm, 4-ə düşdü 6. Deməli, qismətim neçə oldu? 1466. Bax, biz əvvəlcədən də tapmışdıq ki, 1400-dən 1500-ün arasında yerləşir. Deməli, cavabımız doğrudur. Daha birini də həll edək bunun kimi. Məsəl üçün götürək, tutaq ki, götürək C variantında olan misalı. Baxırıq ki, 5-ə bölünən neçə olsun yuvarlaq ədəd 6745-ə yaxın götürə bilərik 6500-ü. Və bir də götürə bilərik 7000-i. Onda qismətimiz harada yerləşəcək? Bunu tapmaq üçün 6500-ü 5-ə böldüm. 6 5-ə 1 dəfə, qalığım 1, 15 5-ə 3 dəfə, yanına 2 sıfırı qoydum. 7 5-ə, indi bir ən kiçik aralığımız 1300 oldu. 7 5-ə 1 dəfə, 2 qalıq, 20 5-ə 4 dəfə, yanına 2 sıfırı qoydum. Deməli, qismətimiz 1300-dən 1400-ün arasında yerləşəcək. İndi ayırıram. 6745-i ayırıram 6500-ə. Bir də 6745-dən 6500-ü çıxanda qalır 245. Deməli, mən 6500-ü tam ötərizdə yazmıram. 6500-ü bölməliyəm 5-ə. Üstə gələk. Bir də 245-i bölməliyəm 5-ə. Yəni, şərtə uyğun olaraq. Bərabərdir. İndi bölürəm. 6500-ü 5-ə böləndə bildim. Düşür 1300. Yazıram bura 1300. Üstə gələk. İndi 245-i 5-ə böləm. 24 5-ə 4 dəfə. Qalığımız 4. 45 5-ə 9 dəfə. Qismətimiz neçə olacaq? Toplayacağıq bunları. 1349. İndi fikir ver. Görürsənmi? 1300-lə 1400-ün arasında oldu. Digərlərini də özün bu şəkildə həll edərsən. Baxaq ikinci tapşırığa. Bax, ikinci tapşırıqda bizə nümunə veribdir. Bax, birinci 1200-ü 4-ə bölür. Asan bölmədir. Yuvarlaq ədədin bölünməsidir. Sonra həmin ədədi, başlanğıcda olan ədəd, bax, təhlik, onluq, yüzlük, minlik, on minlik. Minlik və on minlik mərtəbədə yerləşən ədəd qədər artırır. Yəni 12 qədər. Sonra isə 12-nin
10 misli qədər. Sonra isə ikinci 120-nin 10 misli qədər artır. İndi bax burada nə eləyibdi? Bax 15.000-i bölüb 3-ə. 15.000-i sonra bax bu 15 üstünə gəlib 15. Bax görsən əlavə eləyib üstünə 15. Sonra 15-in 10 misli. Sonra 150-nin 10 mislini əlavə eləyib. İndi birini mən sənə göstərim əvvəlcə. Bax bu misalı lövhəmizi açıram. Burada yazıram. 1500 bölü 3. Yuvarla qədətdir. Bölünməsi də asandır. 15 3-ə böldük. Düşdü 5. Yanına da 2 0. Oldu 500. Sonra nə eləyibdi? O yazıb 15.000 üstə 15.015. Biz 15.015-i belə yazırıq. 15, 1005. A, bağışla, 15.015 yox. 1515. 1500 üstə gələk. 15 bölü 3 bərabərdir. İndi bax 1500-ü 3-ə böləndə biz bilirdik də 500 düşdü. 500 üstə gələk. İndi 15-ü 3-ə bölürük. 3. Cavabımız neçə oldu? 503. Sonrakı misalda neçədir? Bir dənə baxım. 15.000 imiş. Mən 1500 yazdım. Təzdən yazım. 15.000 olsun. Mən 1500 götürdüm. 15.000 bölü 3 olsun. Bərabərdir. 15 3-ə böldük. Düşdü 5. Yanına da 3 sıfırımızı qoyduq. Oldu 5.000. İkinci halda olacaq 15.000. Üstə gələk 15. Mötəriz ədədi bu. Böl 3. Bərabərdir. Artıq 15.000-i 3-ə böləndə 5.000 düşdüyünü bilirik. 5.000 üstə gəl 3. Bu da eləyəcək 5.003. İndi baxıram, o birisi neçədir? 15.150. Yazıram 15.000. Onu yazıram 15.000. Üstə gələk 150 kimi. Bölək 3. Bölək 3. Açıqlamasında yazıram. Bax, 15.000-i böldüm 3-ə. Yenə də bilirəm, düşdü 5.000. Üstə gələk. Və 150-ni böldüm 3-ə. 15 3-ə 5 dəfə. Bir də 0 yanında. Oldu 5050. O birisi neçə idi? 16.000. Bir dənə baxım. Neçə idi? 16.500. Bəli. İndi bunu yazacağım 15.000. Üstə gələk. 1500. Mötərizdə yazıram. Böl 3. Bərabərdir. Yenə də 15.000-i 3-ə böləndə 5.000 düşdüyünü bilirdim. Yazdım 5.000. Üstə gələk. İndi 1500-ü böləm 3-ə. 15 3-ə 5 dəfə və yanında 2 0. Cavabımız olacaq 5500. İndi isə bir dənəsini özümüzdən quraq. Deyirdi ki, daha bir qrupda siz əlavə edin. Gəl əlavə edək. Nə edirik? Götürürük 18.000. 18.000. Bölək 3. Bilir ki, 18 3-ü bölünür də. Düşdü 6. Yanında 3 0. 6.000. İndi biz gördük ki, o birinci misalda üstünə 18 gəlib. İndi 18.000, 18. Bax, bunu belə yazıram. 18.000, 18. Böl 3. Belə yazanda bunu necə yazacağım? Yazıram bərabərdir. 18.000 bölü 3. 18.000 böl 3 ayırıram. Üstə gələk və bir də 18 böl 3. 18 böl 3. Cavabım neçə olacaq? 18.000-i böldüm 3-ə düşdü 6.000. Bir də üstünə gələcəm 18 böl 3-ü 6. Cavabım olacaq, artıq burada yazmağa yerim olmur. Yazıram, cavabım olacaq 6.003. İkinci halda 18-in 10 mislini əlavə eləyəcəm. Yəni, ədədim olacaq 18.180. Bölək 3. Yenə də bunu yazacağım. 18.000 bölü 3. Bölü 3. Bir də üstə gələk. 180 bölü 3. Bərabərdir. İndi 18.000-i 3-ə böləndə yenə də biləmdə neçə düşür? Bax, burada bölmüşdük. 6.000. Və 180-i də 3-ə böləndə 60. Deməli, cavabım olur neçə? 6.060. İndi 180-in
10 mislini əlavə eləyəcəm üstünə. Deməli 10, 8000-in üstünə gələcəm. 1800. O da eləyəcək 19000. Deməli burada gələk 1800'ün üstünə gələcəyik. Daha doğrusu 18000'in üstünə gələcəyik. 1800. Neçə eləyəcək? 19800. Aha, olacaq 19800 böl 3. Və bunu necə yazacağım? Yazacağım 18000 böl 3. Böl 3. Bir də üstə gələk. 1800 böl 3. Bərabərdir. Yenə də 18000-i 3-ə böləndə 6000 düşdüyünü bölürəm. Bilirəm. 1800-ü də 3-ə böləndə düşəcək 600. Deməli cavabım olacaq 6600. 3-cü misala deyir ki, bölmə əmrlərini yerinə yetirin. Hər sütundakı iki qismətin bir-birindən neçə dəfə böyük və ya kiçik olduğu haqqında fikir yürüdün. Bax qızım. Baxıram. Bölünən eynidir. Hər ikisində eynidir. Böləni isə birində 6-dır, birində 3-dür. 2 dəfə azalıb. Deməli, birincinin cavabı ikincinin cavabından 2 dəfə az olacaq. Gəl yoxlayaq. 24-ü 6-ya böldük, düşdü 4. 0 6-ya 0, 6 6-ya 1 və yanında 2 0. Bunun cavabı neçə oldu? 40100. Bunun cavabı 80200 olacaq. 2 dəfə çox olacaq. İndi baxıram. 24-ü 3-ə böldüm. Neçə düşdü? 8. 0-ı 3-ə böldüm. 0. 6-nı 3-ə böldüm. 2. Və yanına 2 0. Görürsən mi? Yəni, bölmədən də cavabın 80200 olduğunu təyin etdim. Necə təyin etdim? Deməli, bölünənlər eyni olanda, bölünənlər eyni olanda, bölən azdırsa, qismət böyük olur. Bölən çoxdursa, qismət azalır. Burada da qismətin nə qədər azaldığı bölənlərin bir-birindən neçə dəfə böyük, neçə dəfə kiçik olmasına baxır. 6 3-dən 2 dəfə böyük olduğuna görə bunun qisməti 2 dəfə az olur. İndi buna baxırıq. Burada cavabımız, bax bunun cavabı çox olacaq, bunun cavabı az olacaq. Yoxlayaq. 18 6-ya 3 dəfə. 2 6-ya bölünmür, 0. 24 6-ya 4 dəfə, yanına gətdim 0-ı. Amma bunun cavabı olacaq qızım 6080. İndi gəl yoxlayaq. 18 3-ə 6 dəfə. 2 3-ə 0. 24 3-ə 8 dəfə və burada 0. Gördün mü? 3040 6080-dən 2 dəfə azdır. Bura baxırıq. Bunun cavabı çox olacaq, bunun cavabı az olacaq. Bura baxırıq. Bunun cavabı bunun cavabından 2 dəfə çox olacaq. Bunları özün yoxlayarsan inşallah. Deməli, istədiklərim 1, 2, 3 idi. Mən də onu sənin üçün izah etdim.